Salam, bir daha hər vaxtınız xeyir olsun. Bu testin izahını sizə vermək istəyirəm. Çünki bu tipli testlər e, Miq imtahanlarında e, çox e, rast gəlinir. Yəni çox düşür. Çox yüksək də düşmə ehtimalı. Biz bu tipli reaksiyalarda ilk öncə baxmalıyıq. Nəyə baxmalıyıq? bizdən deyir ki, bu tip ıı, reaksiyalar verib biz hes qanununa uyğun olaraq deyirik ki, reaksiyanın sterei effekti reaksiyanın getdiyi yollardan asılı deyil. Yəni orada nələr yazıb, nəy-nifti mən ona yox, mən bax buna baxmalıyam. Məmlər lazımdır kükürd, hidrogen, oksigen solda sulfat turşusu, sağda. Amma mən baxıram ki, məndə SO2-lər var, SO3-lər var, hidrogenim məndə. Baxın, burada deyirəm. Sağ tərəfdədir. Mən onu sol tərəfə keçitməliyəm. Mən ə, sizə izah eləmişdim ki, reaksiyanın sağındakı ə, nədirsə solundakı onun tərsisidir enerji olaraq. Məsələn, 240 kilojul enerji ə, yazmışıq bura, amma sol tərəfdə deməli delta H, -h, -h -240-dır. Bunu unutmamaq lazımdır mütləq şəkildə. Mən SO2-lərimin ixtisar gedəcəyini görə bilərəm. Bir dənə mən reaksiyanı aşağıdan yazmışsın için üçün. Kükürt üzərinə gəlinsin. Oksigen alınıb. SO 2 menfi 300 sonra h 2 sol tarafa keçirməyim için yani reaksiyanı belə yazıram. h üzerine üzərinə gəl 2 bir 1 O2 alınır H2O. Bu zaman müsbət 240 yox, artıq mənfi 240 yazacağam. Sonra SO2 üzərinə gəl O2 alınır SO3. Gəlin bunlara nömrə qoyaq. 1, 2, 3. İndi 4-cü nümunəni yazıram. SO3 üzərinə gəl H2O alınır H2SO3. Mən niyə başqa bir dəyişiklik eləmədim? Bunların enerjilərində olduğu kimi yazaq. Mənfi -100, mənfi -175. Niyə başqa dəyişiklik eləmədim? Ona görə eləmədim ki, İndi baxın, bu SO2 ilə bu SO2 ixtisar getsin, 1-ci ilə 3-cüdəki. Bu SO3 ilə bu SO3 ixtisar getsin. Çünki cəmlənəndə, tutaq ki, tutaq ki, A üstə gəlinə bilm C bərabərdir B üstə gəlsin, nə sə. İndi bu C bu tərəfə keçəndə işarəsini dəyişmir adi riyaziyyatdır. Yəni keçməmiş də belə üstünə xətcəyə bilərəm də toplananda eyni işarələr fəkri tərəflərdə olanda, yəni gedə bilər, üstünə xətcəkə bilərəm. SO2 ilə SO2 getdi, SO3 ilə SO3 getdi, ayrı-nə gedə bilər. Baxırsınız ki, H2 ol burada sağdadır, burada soldadır, bunlar da gedə bilər. Mən nə toplama əməliyyatı apardım? Hər tərəfi cəmlədim. Cəmləyəndə nə aldım? Kükürt, üzərinə gəl. H2, üzərinə gəl. Alı məndə nə sə qalıb? Kükürdlə H2-dan başqa bəli, oksigen qalıb. 1/2 bağışlayın, burda 1/2 yazmam. Yazmam şamkidə bir, hə. Reaksiyada verilib burada baxın. 1/2 oksigen, 1/2 oksigen 1 edir. Bir dənəsi də burdadır yazılmayıb də, qarşısında əmsal. Yəni 2 oksigen alınır. Sağ tərəfdə nəyim var? Bir dənə H kes oldu. Alınır H kes oldu. Baxın, bu reaksiyaya gəldim. Gəldim. Baxın, hes qanun özün doğrudur. Yəni, yəni reaksiyanın istili effekti və yaxud da istili entalpiyası reaksiya yollarından aslı deyil. Bu lazım idi burada gəldik. Nə etdik? Heç nə. Cəmləmə işi tərəf apardıq. Ancaq cəmlədik. Biz onda bu enerjiləri də cəmləməliyik. Deməli -300 ilə -240. Baxın, bu birinci reaksiyadakı -3 ilə +240 çöndü çön çön oldu -240. Eləyir 540, mənfi -540. -540-ın da üzərinə -100 gələndə eləyir -640. -640-nin üstə -175 gələndə eləyir -815. Yəni burdan E variantının olduğunu mən gördüm. Nə etdik? E, sadəcə riyazi hesablamalar apardıq. Bu hissələrdən silim, onu da sizin gözləriniz qarşısında yazım ki, daha yaxşı sizə aydın olmuş olsun. Mənfi -815 necə alındı? Baxın, mənfi -300 mənfi -300 üstəgəlinsin -240 üstəgəlinsin -100 üstəgəlinsin -175. Mənfi -300 -300-240 elədi -540 üstünə mənfi -100, mənfi -640 üstünə mənfi -175 o da eləyir -815. Burdan da E variantı alındı. Bu tip məsələlərə diqqətli olmaq lazımdır. Topluda çox azdır. Fosforla nəsə belə bir şeylər var. Orda 1, 2 dənə, 3 dənə səhv eləmirəm. Yəni bu tip çox azdır. Və miqə dəhşətli dərəcədə çox düşür. Yəni ki, bizdə nəsə biraz səthi yanaşılıb. Bu hissələrə bu tipli testlərlə yenə də qarşınızda olmağa çalışacağam. Sağ olun, hər Alləh.